Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Qarabağ ətrafındakı vəziyyətdə Azərbaycan prezidentinin başqa çıxış yolu qalmadı. Bu barədə bu gün noyabrın 1-də Belarus prezidenti Aleksandr Lukaşenko KTMT-nin baş katibi Stanislav Zasla görüşündə deyib. Belarus lideri Ermənistan-Azərbaycan sərhəndəki vəziyyət barədə suala niyə belə kəskin reaksiya verdiyini və ölkəsinin mövqeyinin nəyə əsaslandığını görüşdə açıqlayıb. Vaxtilə biz növbəti dəfə KTMT-yə sədrliş edəndə mən bu məsələni qaldırdım. İlham Əliyevin yanına getdim, onunla danışdım. Dostcasına danışdım. Mən ona zarafatyana belə bir sual verdim. İlham Heydəroğlu, əgər razılaşsanız Ermənistana kömək edərdik. Söhbət Ermənistanın işğal etdiyi rayonlardan gedirdi. Ermənilər etiraf edirlər ki, bu bizim yox, Azərbaycanın torpağıdır. Elədirsə onda onları qaytarın. Əgər mən bunu deyəndə o rayonları qaytarsaydılar, bu müharibədə olmazdı. Onda nə Serj Sarkisyan, nə də Nikol Paşinyan buna razı olmadılar. Mən iki dəfə bu məsələni qaldırmışdım. Lukaşenko hesab edir ki, Əliyevin güc tətbiq etməkdən başqa yolu qalmadı. Qarabağın status məsələsi gələcək nəsillərin öhdəsinə buraxılmalıdır. Konkret az xəbər verir ki, bunu noyabrın 1-də jurnalistlərlə söhbətində Rusiyanın Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri Sergey Kopirkin deyib. O bildirib ki, Qarabağın status məsələsi bütün bu məsələnin ədalətli həlli üçün məqbul şərait yarandıqda gələcək nəsillərin öhdəsinə buraxılmalı olan məsələdir. O, Soçidə keçirilən üçtərəfli görüşü vacib adlandırıb. Səfir Rusiya prezidentinin bütün məsələlərdə razılıq gəlməyin mümkün olmadığı barədə sözlərini xatırladıb. Lakin müzakirənin baş tutması çox vacibdir və tərəflərin normallaşma yolu ilə irəliləməyə hazır olduqlarını nümayiş etdirmələri çox vacibdir. Görüşün Rusiyada baş tutması da çox vacibdir. Və bu açıq şəkildə göstərir ki, Rusiya indi digər regionlarda həll edilməli olan problemlərə və vəzifələrə baxmayaraq Cənubi Qafqazdakı vəziyyətlə bağlı böyük diqqət yetirir və öz mövqeyini zəiflətmir, deyə Kopirkin vurğulayıb. O, Putinin sözlərini təkrarlayıb ki, nizamlanmanın əsas kompleksi Ermənistan və Azərbaycan arasında razılaşmanın məhsulu olmalıdır. Sülh müqabiləsi və ora daxil edilməli olan müddəalara gəlincə, Soçi görüşünün nəticələrinə əsasən hələ razılaşdırıla bilməyən, lakin işin davam etdiriləcəyi məsələlər var, Kopirkin deyib. Bütün Qafqazın şeyxi Şeyx Uslam Hacı Allahşükür Paşazadə İranla bağlı verdiyi müsahibədən sonra Sepaha bağlı sosial media kanalının hədəfinə çevrilib. İran mediası onu siyonistlərə qulluqda ittiham edib. Qarayaxma kampaniyasında Azərbaycanda axtarışda olan və İrana sığınan Hüseyniyyun qruplaşmasının sosial media kanallarda qoşulub. Bir neçə gün bundan öncəyə kimi Qafqaz Müsəlmanları İdarəsinin sədrinə qarşı ehtiyatlı davranan adı çəkilən qruplaşmanın üzvləri indi şeyxin şeytana biyət etdiyini yazır, onu cəsus adlandırırlar. Xatırladaq ki, Allahşükür Paşazadə Real TV-yə verdiyi son müsahibəsində İranın Azərbaycana xəyanət etdiyini demişdi. Mən indiyədək elə bilmişəm ki, mənə bir şey olsa, qardaşlarım gəlib məni xilas edəcəklər. Bu gün mənim o ümidim qırıldı. Mən kimə inanım? Mənim qardaşım məni Erməniyə satdı. Paşinyan onu müşahidə edən böyük nümayəndə heyəti ilə İrana səfər edib. Diqqət çəkən məqamlardan biri isə Soç görüşündən dərhal sonra geri çəkiləşməsidir. Bu sözləri axaraza Ermənistanın baş naziri Nikol Paşinyanın İranın səfəri haqqında danışan İran üzrə ekspert Kərim Əsgəri deyib. Ekspert bildirib ki, son aylar bölgədə İranın aktivləşdiyi və Ermənistanla əlaqələri daha da sıxlaşdırdığı müşahidə edilir. İran 18 oktyabr Azərbaycanın dövlət müstəqilliyinin bərpasından bir neçə gün öncə Azərbaycan sərhədində təlimlərə başladı. Keçirilən təlimlərin əsas məqsədi rəsmi Bakıya mesaj vermək və onu hədələmək idi. Hətta ordu Araz çayı üzərindən keçməkdə məşq etdi. 21 oktyabrda isə İran Qafanda Tezbazar baş konsulluğu açdı. Ermənistanın təhlükəsizliyin öz təhlükəsizliyi elan etdi və s. Qarşılıq olaraq da Ararat Mirzoyan Təbrizə konsulluq açmaq istəklərini dilə gətirdi. Düşünürəm ki, indiki səfərdən söz gedən məsələ gündəmə gələcək. İran ilk Qarabağ müharibəsində olduğu kimi sonuncu müharibə zamanında Ermənistanı dəstəklədi. Azərbaycanın İranla sərhədini tamamilə işğaldan qurtararaq öz nəzarətinə götürməsi Tehranı vahiməyə salıb. İran Zəngəzur dəhlizinin açılması ilə Türkiyə və Türk dünyasının birləşəcəyindən qorxur. Hətta İranda tanınmış simalarda bunu vaxtında özləri etiraf ediblər. Məsələn, Hizbullah terror təşkilatının ilk baş katibi Şeyx Sübi Tüfeyli qonaq olduğu proqramda 1981-1997-ci illərdə İranın xarici işlər naziri olan, hazırda isə Ali dini lider Xameyninin baş məsləhətçisi vəzifəsini tutan Əli Əkbər vilayətdən niyə Azərbaycana yox, Ermənistana dəstək verdiklərini soruşduğunda deyib. Cavab isə belə olub. Ermənistan Türkiyənin sərhədindədir və biz Türkiyənin Türkmənistan, Özbəkistan, Azərbaycan və digər dövlətlərlə əlaqə qurmasını əngəlləməliyik. Biz Türkiyəyə qarşı Ermənistanı dəstəkləyirik. Bax, əsas məsələ də budur. İran uzun müddətdir ki, bu siyasəti davam etdirir. Əgər diqqət edirsinizsə, səfər rəisinin dəvəti ilə gerçəkləşir. İran siyasi, iqtisadi və hərbi əlaqələri gücləndirməklə Ermənistanı ayaqda saxlamağa çalışır.
Sabık diplomat bildirib ki, imzalanan beyanatda Azərbaycanın prinsipleri bu veya digər şekilde öz əksini tapıb. Görüşdən əvvəl Prezident Qarabağın Azərbaycanın daxili məsələsi olduğunu bəyan etdi. Ermənistanla münasibətlərdə gəlincə isə burada fikir fərqliliyi mövcuddur. Rəsmi İrəvan əslində bundan öncəki görüşlərdə də sülh niyyətli olduğunu göstərməyə çalışırdı. Güya qarşılıqlı olaraq Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan edirdi. Ancaq bəyanat nə qədər önəmli olsa da, onun praktik icrası çox vacibdir. Biz Praqa görüşündən bir həftə öncə Paşinyanın gələn ilin maliyyə büdcəsini təsdiq etdiyini gördük. Orada müdafiə xərclərinin 47% artımı nəzərdə tutulurdu. Eyni zamanda qondarma qurumu maliyyələşdirilməsinə təxminən 300 milyon dollar ayrılması planlaşdırılırdı. Bu isə Azərbaycanın daxili məsələsi olan Qarabağa qarşı birbaşa işğalçılıq siyasətinin davamı kimi dəyərləndirilməlidir. Sözdə sülhdən danışmaq əslində isə işğalçılıq siyasətini davam etdirmək Ermənistanın xislətidir. Bu birinci və axırıncı görüş deyil. Bundan sonra da müxtəlif görüşlərin keçirilməsinin şahidi olacağıq. Amma ilkin mərhələdə hiss olunur ki, tərəflər və onların mövqeləri ciddi şəkildə fərqlənir. Tofiq Zülfüqarovun sözlərinə görə, sonuç görüşündən gözləntilər daha çox propaganda şəklində göstərilirdi. Bu Rusiyanın Ermənistanın yanında olması ilə bağlı rəsmi İrəvanı əmin etmək istəyi ilə bağlı idi. Çünki KTMT-nin cavabı Ermənistanda narazılıq doğurub və İrəvanda Rusiya ilə əməkdaşlığı azaltmaq və Qərbə meyil etmək kimi fikirlər səsləndirilir. Bunun qarşısını almaq üçün Putin valdakı çıxışını izlədik. Sonuç görüşü isə ilk növbədə Ermənistana tərəf yönəliş bir təbliğat idi. Eyni zamanda Azərbaycan tərəfi heç bir təzyiqə boyun əyməyəcəyini nümayiş etdirdi. Yekun sənəd bunu bir daha təsdiqlədi. Politoloq Rusiyanın Ermənistanla sərhəd ərazilərə KTMT qüvvələrinin yerləşdirilməsi ilə bağlı səsləndirilən qeyri-rəsmi fikirlərə də münasibət bildirib. Sənədlərə fikir versək, orada hansısa prinsiplərə əsaslanan fikirlər səsləndiyini görə bilərik. O cümlədən BMT nizamnaməsinə və Almatı deklarasiyasına aid fikirlər var. Amma bunların heç birini təsdiq edən bəyanata rast gəlinmir. Çox güman ki, Sovet dövründə olan xəritələr əsas götürüləcək. Lakin hansı ilin xəritələrinin əsas götürüləcəyi bəlli deyil. Bu baxımdan sərhəd məsələsi açıq olaraq qalır. Ermənistanın konkret siyasəti isə boş sözlərlə əsl niyyətini gizlətməkdən ibarətdir. Bu gizli niyyət isə işğalçılıq siyasətini davam etdirməkdir. Əminəm ki, sülh məramlarının nəzarəti altında olan bölgələrdə təxribatlar baş verəcək və biz bunu gözləməliyik. Lakin bu müharibə deyil, çünki söhbət Azərbaycan ərazilərindən gedir. Kiçik toqquşmalar isə oradakı erməni terrorçuları təmizlənməkdən ötürü baş verə bilər. Ermənistana dəstək isə həm Qərb, həm də Rusiya tərəfindən olacaq. Ermənistanın başnaziri Nikol Paşinyan İrana yeni silahlar, kamikaze dronlar üçün gedib. Nikolun Tehranın daha fəal siyasi mövqeyinə ehtiyacı var, amma unutmayaq ki, İrəvana hazırda Qərb də dəstək verir. Axaras xəbəri verir ki, bu fikirləri tanınmış rusiyalı ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Koretsenko bölüşüb. İlin sonuna qədər sülh sazişinin imzalanması böyük ehtimalla baş tutacaq. Eyni zamanda Azərbaycan Ermənistanın bu müddət ərzində də yeni təxribatlarına hazır olmalıdır. Amma hazırda nəyisə dəqiq söyləmək çətindir. Proseslər dinamik şəkildə cərəyan edir. Buna əsaslanaraq nəyisə dəqiq proqnozlaşdırılması olduqca problemlidir. Ona görə də mən 60% qeyd edirəm ki, sülh müqaviləsi ilin sonuna kimi imzalanacaq. 40% imzalanmayacaq. Mən Bakının sülh müqaviləsi bağlamaq istəyini başa düşürəm. İrəvanın status məsələsini yenidən qabartmaq və Avropa strukturlarına təzyiq göstərmək üçün bir fürsət imkanını Azərbaycanın rədd etmək istəyəcəyi də başa düşünəndir. Güman edirəm ki, Azərbaycan prezidenti bütün bunları görür və diplomatiyasını elə quracaq ki, son nəticə ölkəsinin lehinə və məlum 5 prinsip əsasında olsun, deyə o bildirib.